Gələ beləməzsiniz də. Yeməlidir. Bir anda tapacağım da, bir dəqiqə gözlə. Boşda gəlir. Jilə kimi bir şeydir. Yəni bizdə olan bir şeydir, yoxsa yox. Bu sabundur da bu nəsə böyle. Proşokdur, nə bilim. Deyirəm, deyim, Allah yumurta. Əlimin ucundan şey çıxar. Bu nədir? Sən zan, yumurta nədir? Mərifətli bir şey var ya bizdə. Krivetka. Malacet. Krivetka tapmağa nə var malacet sevgi sən kimi? Vay. O qabdır. Ay Allah. Palçım kimi bir şeydir bu. Buzlu deyil, ay Allah, buz kimidir bu. Burası da... Hayır Osman. Niyet. Humus ola bilər, badimcan əzməsi ola bilər. Ay Allah. Bilmirəm. Püre, paştet. Это измяса? Фарш, что ли? Ay, bunun nikah demokrat da qazası. Tərpənə şeydir. Tamam, başla. Bu nədir? Soyuq. Barado. Bu nədir alası? Bu saskadır. Son qədər. Saskadır. Neyə olar ki, gözlə? Salam, neyək. Bura bax. Ucuz salım, ha, ucuz su. Sal. Özürlə, qardaşım sal. Bir də gözəl mənzum salaram, dur. Güdləyəm. Səni. O, əlim çatmır, bu buna boyda. Boyum zadım girdi. Hopa. Bu da marmalad zad. S hərfində. Zirbondur, yumuşaqdır. Özü şirindir. Sənin... Yo, əlim yapışır da, bax belə deyil sən. Şirəlidir. Ha, yox, krivetka zad deyil. Yenəm şirindir, deyil krivetka deyil. Boşum, zirbond. Malacaq. Da? Çat. Ha, şişə da yasqa. Düşbərə. Menüda belə şey yoxdur bizdə. Qoz. Bilirəm də yeməli bir şeydir. Prosto bunun adını necə deyim, amma içi şokoladdır, üstü də qoz kimi bir şeydir. Deməli nədir? Rafael var, ondan da. Bəli!